Buna göre kaytaramayacak. Bakın, her şey göz kabağındadır. Bu pambık 5 hektar yarım yerden ibarettir. 5 hektarın cemi 3 hektarında pambık var. Bu da yanıp küle dönüp gelir. Ve hiç olmasa götü, biz kazanç istemiyoruz. Devletimize ziyan vurmayalım. Devlet möhterem prezidentimiz bize şerayet yaratıp, bize pul bıraktırıp, devletin pulu gidip, biz o pulun üstüne pul getirmiyoruz. Devlete seher pambık vermeliyiz. Ve biz bunu ile bu devletin pulunu alıp, hem Hamara Seferik'e, Kamil Mirzeyev'e, Adalet Babayev'e, ve bunu biz verenükse, onda da biz bu hem biz bu işi bacarmırıksa devlete niye ziyan vuruyor? Devlete ziyan vurmak olmaz. Bacarmırık gedek. Bu bacaran gelsin eləsin. Biləsuvar rayonundan olan təsərrüfatçılar Əliyev Allahverdi və İbayev Tahir öz əkin sahələrini suvara bilmədikləri üçün çətin vəziyyətdə olduqlarını deyirlər. Əkin sahələrini suvara bilməməklərinin səbəbini isə Su Təsərrüfatı İdarəsinin suvarma işini düzgün təşkil edə bilməməsində görən əkinçilər adiyyəti üzrə tədbir görülməsini istəyirlər. Əliyev Allahverdi, Biləsuvar rayonunda yaşayırım. Sana prezident xalqa deyib, vətəndaşa deyib, pambığa kim biz də əkmişik. Yarısını suvarmışam, yarısını su vermədilər. Quru torpaqda qaldı, bu da bir ziyan. 15 min dövlətə mən vəsait borc deyəm. İndi də ki, qardaş bu çıxmadı, bunu bir tərəfin bildik, vermədilər, su bitmədi, vermədilər, bitmədi də. Bir tərəfində suvarmışam, yarı çıxıb, yarısı qalıb. İndi hara gedirik, su vermirlər. Bir dəfə çıxış suyunu vurmuşam. Kamil Mirzeyevin qəbuluna gedirik, deyir su yoxdur. Su var. Çayıra gedir, yonca gedir, məhər qoyan yoxdur. Su mıravları hamısı oturub söyüd ağacının altında, kölgədə qara fəhlə ölür. Danamı satmışam, quzumu satmışam, töyoxcamı satmışam. Balam evində acından qırılır. Mən nə ilə verəcəm dövlətin vəsaitini? Xahiş edirəm, bizə kömək eləyin. Yarısını suvarmışam, bu da ki, çıxışda sıxılan pambıqdır. 20 gündən, 1 aydan sonra pambıq yığılır. Bax, sana prezident, xahiş edirəm, bizə kömək eləyin. Çox sağ olun, köməyinizi gözləyirik. Biləsuvar rayonunun Aranlı kənd sakini İbayev Tahir. Mənim yenə də deyirəm, öhdəçimdə olan 30 hektar pambıq sahəsinin ən acınacaqlı vəziyyəti budur. Baxın, 90 gün müddəti olan pambıq hələ indi torpaqdan çıxır. Bir tərəfin suvarmışam, bir tərəfində suvara bilmirəm. Quru qalıb. Neynək, eybi yoxdur. Bu bir ziyan. Bu çıxan pambığı da suvara bilmirəm. Bu da bir ziyan. Mən dərdimi kimə deyim? Mən gedirəm Biləsuvar rayonun su cəmiyyətinə müraciət edirəm. Deyir, get Kamil Mirzəyev. Kamil Mirzəyev deyir, get Ədalət Babayevin yanına. Ədalət Babayevin yanına gedirik. Ədalət Babayevin isə 40 nəfər işçisi var. Bu 40 nəfər işçidən müjenni biri yoxdur, gələ bu sahədə bir qanun qayda yarada. Növbə ilə hər kəsə su verə. Əgər sən bilər yoxdursa, bu dövlətin vəsaitin bu 40 nəfərə niyə yedizdirir? Bunun nə maddi marağı var bundan? Ya bu dövləti nə demək istəyir? Əgər sən bu işin öhdəsindən gələ bilmirsə bu şəxs, hacərin dursun üst oldum, qoy başqası otursun, başqası gəlsin bunu icra eləsin. Eləyə bilmir də? Su işçisinin biri yoxdur sahədə. Ədalət Babayevdən soruşmaq lazımdır. Sənin hansı su işçinin indiyə kimi gəlib bir sahədə qanun qayda yaradıb? Var, əgərsə Ədalət müəllim, Kamil müəllim işləsə, dövlətimizin bizə verdiyi vəsaiti biz qaytara bilməyəcəyik. Mən buna əminəm. Ona görə qaytaramayacaq. Baxın, hər şey göz qabağındadır. Bu pambıq 5 hektar yarım yerdən ibarətdir. 5 hektarın cəmi 3 hektarında pambıq var, bu da yanıb külə dönüb gedir. Və heç olmasa götü, biz qazanc istəmirik. Dövlətimizə ziyan vurmayalım. Dövlət möhtərəm prezidentimiz bizə şərait yaradıb. Bizə pul bıraktırıb. Dövlətin pulu gedib. Biz o pulun üstüne pul getirmiyoruz. Dövlətə səhər pambıq verməliyik. Və biz bunu elə bu dövlətin pulunu alıb. Həm Hamara Səfərikə, Kamil Mirzeyevə, Ədalət Babayevə. Və bunu biz verənüksə, onda da biz bu həm biz bu işi bacarmırıqsa dövlətə niyə ziyan vuruyoruz? Dövlətə ziyan vurmaq olmaz. Bacarmırıq gedək. Qoy bacaran gəlsin eləsin. Bacarmırıq da hər şey göz qabağındadır. Əgərsə biz bacarsaq. Bizim gördüyümüz işlər budur. Hər şey göz qabağındadır. Baxın. Mən əgərsə burada bir dənə kim nəsə qərəzgin, kimsə deyər bəlkə də bu qərəzgin mövqe, yəni nəsə qərəzgin. Gəlin yoxluyun. Əgərsə mən
bir dənə şey artıq əski geyirəmsə qardaş, mən hazıram. Cinayət qarşısında özüm cavab verəcəm, özüm gedəcəm. Baxın göz qabağında da, ay! Baxın, bu gəsib prezidentimizə cəd. Möhtərəm, bizim möhtərəm prezidentimiz bizə çox şəraitləri yaradıb. Day, bizə hansı şəraitlər yoxdur onu yaratmaya? Hamısını yaradıb. Bəli, bəli, biz özümüz icra edirik, işləmirik. Qardaş, işləmirik biz. Biz getməliyik, başqası gəlib işləməlidir. İşləmirik də baxın göz qabağındadır.